Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Abşeron rayon mərkəzi xəstəxanasının tabeliyində fəaliyyət göstərən Saray Ailə Sağlamlıq Mərkəzinin ailə həkimi terapevt Sevin Seynalova vəfat edib. Anonsaz Aztibbas istinadən xəbər verir ki, o 54 yaşında dünyasını dəyişib. Sevin Seynalova 1989-1995-ci illərdə Azərbaycan Tibb Universitetinin müalicə-işi fakültəsində təhsil alıb, 1995-1996-cı illərdə Abşeron rayon mərkəzi xəstəxanasında internatura keçib. O, 1996-cı ildən Abşeron rayon mərkəzi xəstəxanasının tabeliyində fəaliyyət göstərən Saray Ailə Sağlamlıq Mərkəzində ailə həkimi terapevt kimi çalışıb.